Moskvada Xalq Təsərrüfatı Nailiyyətləri Sərgi Mərkəzində yerləşən Azərbaycan Pavilyonunda Azərbaycan Demokratik Respublikasının yaranmasının 103 illiyinə həsr olunmuş sərgi keçirildi. Sərgi çərçivəsində Azərbaycan Demokratik Respublikasının yaranmasında xidmətləri olmuş dövlət xadimlərinin şəkilləri, o dövrün tarixini özündə əks etdirən sənədlər nümayiş etdirildi. Сегодняшнее мероприятие символизирует для всего Азербайджана. Bugünkü tədbir həm Azərbaycan üçün, həm də mənim üçün ilk növbədə qələbəni əks etdirir. Bu sərgi Azərbaycan Xalq Cümhuriyyətinin yaradıcılarına həsr edilib. Bu, bizim tariximizin bir hissəsidir və biz bu sərgini uzun müddətli etmək qərarına gəldik. Bu mərkəzə gələnlər əsasən Moskvalılar, şəhərin qonaqları və xaricilərdir. Onların bizim tarixlə tanış olmaq üçün imkanları olacaq. Azərbaycan və Rusiyanın dövlət himinlərinin səsləndirilməsi ilə başlayan sərgidə həmçinin Azərbaycan Demokratik Respublikasının yaranmasından bəhs edən Əbədi Ezamiyyət və Son İclas filmləri də nümayiş etdirildi. Qeyd edək ki, sərgi iyun ayının 13-nə kimi davam edəcək. İqbal Rüstəmov, Real Televiziyasının Rusiya bürosu, Moskva.